Təsəvvür edin, məktəbə yeni bir şagird gəlir. Yəni, o nəinki yuxarı sinifləri, hətta illərdir məktəbin, necə deyərlər, fəxri olan ən məşhur uşaqları belə qabaqlayıb birdən-birə məktəb birincisi olur. Bizim bugünkü dərin təhlilimizdə məhz belə bir ssenaridən danışacağıq. Aha, əslində çox maraqlı və yerində bir bənzətmədir. Bəli, yəni, amma buradakı məktəb dünyanın ən böyük futbol klubu olan Real Madriddir. Yeni şagird isə gənc ulduz Arda Gülərdir. Mövzumuz elə budur. Əlimizdə Arda'nın bu inanılmaz uğurlarına işıq tutan qısa, amma belə deyək, olduqca təfərrüatlı bir xəbər mətni var. Düzdür. Və bugünkü missiyamızda bu quru rəqəmlərin arxasında yatan əsl mənaları üzə çıxarmaqdır. Yəni, bu gənc oyunçunun o boyda dünya ulduzlarını necə geridə qoyduğunu aydınlaşdırmaq. Tamamilə razıyam. Elə isə qollarımızı çırmalayaq. Gəlin o ən səs-küylü məqamdan, aprel ayından başlayaq. Deməli, mənbəmizə görə Arda Gülər aprel ayında Real Madridin ən yaxşı futbolçusu seçilib. Özü də bu yolda, baxın, Vinicius Junior, Federico Valverde, Antonio Rudiger və Jude Bellingham kimi ulduzları geridə qoyub. İnanılmazdır. Yəni, həqiqətən, bu adlar komandanın sadəcə sıradan oyuncuları deyil, həm də onurğa sütunudur. Məhz. Amma burada mənim beynimdə bir sual yaranır. O, aprel ayını cəmi 2 gol və 1 məhsuldar ötürməklə tamamlayıb, yəni Bellingham və Vinicius kimi hücum maşınlarını, komandanın bütün yükünü çəkən adamları cəmi 3 qolluq töhfə ilə keçmək necə mümkündür? Bu, bilmirəm, sizə də biraz azarkeş şişirtməsinə oxşamır. Kənardan baxanda, bəli, bəlkə də qeyri-real görünür. O sual məntiqlidir. Amma buradakı əsas məsələ kəmiyyət yox, keyfiyyət və xüsusən də zamandır. Yəni qolların vurulduğu vaxt. Dəqiq. O qolların kimə və tam olaraq nə vaxt vurulduğuna baxmalıyıq. Xüsusilə Bayern Münhenə qarşı maçlarda vurulan o qolların rezonansı niyə bu qədər böyük oldu bilirsiniz? Aha, Çempionlar Liqası təzyiqi. Bəli, çünki o cür böyük təzyiq qazanında Bayern kimi bir nəhəngə qarşı onsuz da təcrübəli ulduzların parlaması gözləniləndir. Lakin gənc bir oyunçunun o həlledici, hamının əsməcəyə düşdüyü böhran anlarında məsuliyyəti tərəddüd etmədən öz üzərinə götürməsi, bax, əsas psixoloji fərq budur. Doğrudan da, yəni heç kimin gözləmədiyi ən kritik anda vurulan bir qol, adi bir maçdakı xittrikdən qat-qat dəyərlidir. Tam olaraq belədir. Aprel ayındakı o qələbə əslində bu gənc uşağın qorxusuzluğuna verilən bir reaksiyadır. Gözəl məqamdır. Amma gəlin, mövzuya biraz daha geniş çərçivədən baxaq. Yəni, bu sadəcə bir aylıq bir parıltı idi, yoxsa böyük bir ssenarinin, belə deyək, pik nöqtəsi? Bütün mövsümə baxmaq lazımdır bunu anlamaq üçün. Bəli, elə mövsümün ümumi mənzərəsinə baxıram və rəqəmlər adamı həqiqətən heyrətləndirir. O, bu mövsüm düz 50 oyunda meydana çıxıb. Yəni, 50 oyun. Üstəlik, 14 asist və 6 gol. Bu da ümumilikdə 20 qolluq töhfə deməkdir. Düzünü desəm, gənc bir uşaq üçün 50 maçlıq bir marafonda sadəcə sağ qalmaq belə böyük fiziki yükdür. Məhz o dözümlülük məsələsi çox vacibdir əslində. Bəs Real Madrid kimi rəqabətin belə amansız olduğu bir klubda 50 oyunda 20 qolluq iştirak əslində nə dərəcədə böyük göstəricidir? Niyə bu rəqəmlər bizi həyəcanlandırmalıdır? Sizi elə o rəqəmlərin arxasındakı mənalar həyəcanlandırmalıdır. Əvvəla, qol sayına baxıb, ilk baxışdan hər oyunda qol vurmayıb ki, deyə düşünmək olar, amma gəlin o 14 asistin üzərində dayanaq. Aha. Gənc yarım müdafiəçi üçün 14 asist egodan uzaq olmaq deməkdir. Bu, fərdi şövrətdənsə oyunu geniş bucaqdan görmək, komanda yoldaşlarını düzgün oxuyub onlara şans yaratmaq bacarığıdır. İkincisi və ən əsası da sənin vurğuladığın o temp məsələsi. Bəli, çünki müasir futbol çox qəddardır axı. Çox qəddardır. Gənc oyunçuların ən böyük problemi bu tempa tab gətirməyi fiziki cəhətdən tez yanmalarıdır. Baş məşqçinin bir gənci 50 dəfə meydana buraxması sadəcə təsadüf ola bilməz. Bu, məşqçinin ona olan mütləq inamının və taktiki sistemin ayrılmaz parçasına çevrildiyinin sübutudur. Deməli, qarşımızdakı sadəcə, belə deyək, parlaq gələcək vəd edən bir gənc istedad deyil, o artıq aktual bir təhlükədir. Bəli, bəli.
Düşünün, həm 50 oyunluq o ağır qəddar fiziki marafonun içində əriyib itməyib, həm də ən çətin məqamda Bayern kimi rəqiblər qarşısında Bellingham kimi adları kölgədə qoya biləcək bir xarakter göstərib. Tamamilə doğrudur. Biz əslində artıq gələcəyin yox, elə bugünün ulduzunun yaranışını izləyirik. Onun hadisələrə soyuqqanlı yanaşması və o böyük oyunları idarə etmə qabiliyyəti bioloji yaşından qat-qat irəlidədir. Sizinlə birlikdə bu xəbərin pərdə arxasına boylanmaq, o quru statistikanın arxasındakı mürəkkəb mexanizmləri kəşf etmək mənim üçün həqiqətən çox zövqlü idi. Mənim üçün də həmçinin, çox sağ olun. Ümid edirik ki, dinləyicilərimiz, yəni siz də artıq bu başlıqların arxasında yatan əzəmətli mənzərəni tam aydınlığı ilə görürsünüz. İndi isə yekunda verilişin əvvəlində etdiyimiz o məktəb bənzətməsinə qayıtmaq istəyirəm. Buyurun. Əgər bu yeni şagird hələ karyerasının bu erkən mərhələsində dünyanın ən böyük və ən təcrübəli futbolçularını geridə qoymağı sadəcə belə adilləşdiribsə, görəsən onun ən yüksək potensialı ümumiyyətlə idman dünyasının standartlarını necə dəyişdirə bilər? Özünüz üçün bunu bir düşünün. Növbəti təhlilimizə qədər hələlik.